Ukraynada həlak olan 5 vətəndaşımızın cənazəsi vətənə yola salınıb. Bunu Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva deyib. Bildirib ki, həlak olan şəxslərin cəsədləri bugün İstanbul-Bakı reysi ilə vətənə gətiriləcək və yaxınlarına təhvil veriləcək. Ukraynadakı vəziyyətlə əlaqədar həlak olan 5 Azərbaycan vətəndaşının, o cümlədən Odessa'dan Moldova istiqamətində şəxsi təşəbbüsü ilə təxliyəyə çalışan və Kuçurgan keçid məntəqəsində naməlum şəxslər tərəfindən odlu silahlardan açılan atəş nəticəsində dünyasını dəyişən 1975-ci il təvəllüdlü İsmailov Nemət, 1966-cı il təvəllüdlü İsmailov Rəhim, 1994-cü il təvəllüdlü Əlizadə Azər, 1997-ci il təvəllüdlü Salmanov Cəmal, Habelə, Xarkovda açılmış atəş nəticəsində həlak olan 1987-ci il təvəllüdlü Məmmədov Qoşqarın nəşi 14 mart tarixində Moldovanın Kişinyov şəhərindən xüsusi maşınlarla Rumıniya və Balqarıstan ərazisindən keçməklə Türkiyəyə, oradan isə təyyarə ilə Azərbaycana yola salınıb.